mənə söz verdi ki, səni işlə təmin edəcəm və sənin pensiya sənədlərindən maraqlanacağam. Mən apardım pensiya sənədlərini o dediyi adamlara verdim. Hacıya, hekayət müəllimə. Hekayət müəllimdə bir neçə müddət qaldı, ona baxılmadı. Bir nəticə olmadığına görə mən də getdim sənədlərimi götürdüm. Kanalımıza müraciət edən Ələkbər Əliyev bildirir ki, o, illər öncə Embavuç şirkətində çalışıb. Əlavə edir ki, 2003-cü ildə iş zamanı sol əlin balaca barmağı kəsilib və vətəndaşın bir müddət sonra işinə xitam verilib. Şikayətçi şirkətin rəhbər heyətinin ona bu barədə heç bir yerə şikayət etməməsi və qarşılığında da onu yenidən işlə təmin edəcəklərini və təqaüd verəcəklərini bildiriblər. Lakin verdikləri vədlərin heç biri gerçəkləşdirilməyib. Vətəndaş kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edir. O, bu məsələnin araşdırılmasını və ona yardım edilməsini xahiş edir. 2003-cü ildə mənim barmağım stenoka düşüb, dibdən kəsildiyinə görə 2009-da məni sakraşə ilə sarıblar, heç bir yerə qol çəkmədən, heç bir təzminat ödənilmədən məni işdən azad eləyiblər. Mən də öz cümləmdə Məşhur Məmmədovla görüşdüm martın 13-də. Mənə söz verdi ki, səni işlə təmin edəcəm və sənin pensiya sənədlərindən maraqlanacağım. Mən apardım pensiya sənədlərini o dediyi adamlara verdim. Hacıya, hekayət müəllimə. Hekayət müəllimdə bir neçə müddət qaldı, ona baxılmadı. Bir nəticə olmadığına görə mən də getdim sənədlərimi götürdüm. Birbaşa sizə başvurdum xəbər kanalına. Allahın köməkindən siz kömək eləyə bilərsiniz.